Salam, müəssisə vətənlər, dəyərli dostlar, hörmətli xanımlar və bəylər. Xoş gördük, sizə axşamınız xeyir olsun. 134.733 kişi olduq. 135.000 olmağa çox az qalıb. Təqribən 1267 nəfər də olsa, olacaq 135. Mən yeni qoşulanlara xoş gəldin deyirəm. Bizə göstərdiyiniz etimada görə təşəkkür edirəm. Dostlar, bu günləri müxtəlif sizə mövzular təqdim edəcəyik. Amma yadınızda bir şey salmaq istəyirəm ki, bugün aprel ayının biridir. Düz 6 il bundan öncə, 2018-ci ilin aprel ayının birində mən Azərbaycanı tərk edib İngiltərəyə sığındım və həmin gündən də heydərizmə qarşı mübarizəmizi başladıq. Açıq mübarizəmizi. Həmin günə qədər mən başqalarına dəstək verdim, başqalarına yardım elədim, başqalarına sizinki kimi ümid elədim ki, onlar görünəsə iş görürlər. Amma başa düşdüm ki, sonda yox, deyəsən, hər şey özümüz eləməliyik və bu məsuliyyəti öz çiynimizə almalıyıq. Başqa yolumuz yoxdur. Başqalarına ümid eləmək bizim gələcəyimizdə məhv eləyək, onsuz da bu günümüz olmadı artıq. Bu günümüzü heydərizm məhv elədi. Heç olmasa gələcəyimiz namına birləşək, özümüz işləyə fəaliyyə göstərək. Bugün 6 il tamam oldu dostlar. 6 ildir mən danışıram, dayanmadan hər gün. Hər gün 3-4 saat danışıram və o 3-4 saatin arxasında da bir 10-12 saat başqa işlər görürəm o danışmaq üçün. Materiali hazırlayıram, nə bilim, işlər aparıram, qruplarda aparıram, danışıram, danışıqda aparıram və s. Bütün həyatımızı əsr eləmişik bu işə. Əsr mətənlər, dəyəri dostlar, mənə elə gəlir ki, danışmağım vaxtı çatıb artıq. Danışmağım vaxtı çatıb. Bugün istəyirəm sizdən də bu məsləhətləşək bu barədə. Bundan sonra ağırlığı təşkilatlamaya qoyacaq. Ağırlığı, işimizin ağırlığını təşkilatlamaya yönəldəcəyik. Danışacaq, danışımızı davam edəcəyik, təbliğatımızı aparacaq, amma əsas enerjimizi, gücümüzü, pulumuzu qoymalıyıq təşkilatlanmağa. 135 min kişi, mənə elə gəlir ki, Azərbaycanda kifayət qədər gücdür. Onun birisi ki, 78-80%-ə qədəri Azərbaycanda yaşayıb 90 min adam deməkdir. Demən o ki, 100 minə qədər adam deməkdir. 100 min adamla biz Azərbaycanda gözəl bir təşkilatlama apara bilərik, yəni bütün rayonları əhatə edə bilərik və s. Bugün bizim verişimiz adından gördüyünüz kimi hamımız cəhənnəmliyik. Hamımız. Mən də, sən də, dinləyənlər də, dinləməyənlər də, bizə qoşulmayanlar da, ümumiyyətlə Azərbaycan əhalisi hamısı, hədisi də, Kərbalayısı da, məşədisi də, namaz qılanı da, qılmayanı da, hamısı cəhənnəmlikdir. İnanın mənə. Niyəsin? Birazdan biləcəksiniz. Hələlik isə sizə verin, mən Yunus qardaşımı dəvət edəyim efirə. Siz bilirsiniz ki, dostlar, Türkiyə vətəndaşlarına qarşı Azərbaycan dövləti tərəfindən məqsəd yönlü şəkildə bir siyasət aparılır. Mən hələ bunu 94-95-ci ildə özüm şəxsən gördüm, duydum, bəzi türkəli iş adamlarına yardım elədim, kömək elədim. Allah qəni-qəni rəhmət eləsin, Ənvər Örən var idi, İlhas Holdingin sahibi. Dünyada İslamın təbliğatını apardığına görə, bilərsiniz ki, siyonistlər tərəfindən bankrot edildi. Adamı rəsmən zorla bankrot elədilər, çöktürdülər. Adam dünyasını dəyişdi ağır vəziyyətdə. Bütün malına mülkünə əl qoydular, siyonistlər nə edilər? Şayə yaydılar bu televizora vasitəsilə ki, İlhas Holding batır, dedim pullarınızı götürün, birdən-birə bir gündə 280 milyon dollar, məndə olan məlumata görə 280-250 milyon dollar para çəkildi İlhas Finansdan, onların banklarından, beləliklə də çöktürdülər. Bax, həmin o İlhas Holdingi 95-96-cı ildə Azərbaycanda 1 milyon 800 min dollar pullara batmışdı, onlara mən kömək elədim. Bir neçə iş adamına mən şəxsən kömək eləmişəm. Özünür xanımı da buradan salam deyirəm. Özünür Tuzun adlı bizim bazımıza da mən vaxtı ilə kömək eləmişəm. Onun da pulu batmışdı, haqqı tapdalanmışdı Azərbaycanda. O zaman o işlərlə mən məşğul olanda bir şeyə başa düşdüm ki, Azərbaycanda dövlət səviyyəsində bu bir siyasətdir. Türkiyədən olan vətəndaşlara ögey münasibət bəslənir, amma seçmək üsulu ilə. Onlara kim xidmət edir, kim bunların siyasətini dəstəkləyir, heydərizmi maliyyələşdirir, kim xaricdə orada-burada heydərizmi təbliğ edir, onlara yaşlı işıq yandırırlar
Bunlara imkan verirler, Azərbaycan çapıb talasınlar. Kim ki Yunus Dəmirtaş kimi ya başka Türk vətəndaşları kimi namusla, ləyaqətlə orada çalışmağa, işləməyə çalışırlar. Bu qazanmağa çalışsa onlara imkan verilmir. Bugün mən verişimin əvvəlində Yunus bəyə söz verəcəyəm. O öz sözlərini desin. Sonra dəvət edəcəyəm. Tərtər zərəkçəb işlərini yeni simalar, yeni hadisələrlə bağlı sizlərə tanış edəcəyik. Yunus bəy, xoş gördük. Hoş bulduk, hoş bulduk. Çok sağ ol. Akşamı hayır olsun Kurban Bey. Bana bu imkanı verdiği için çok teşekkür ediyorum. Sağ ol. Azerbaycanlı kardeşlerime selam ediyorum. Hepsini öpüyorum. Şimdi ufak bir ayrıntı getireyim size Kurban Bey. İhlas Finans'tan bahsettiniz. İhlas Finans'ın batması Asya Finans'ın çıktıktan sonra. Biliyorsun Asya Finans kimindi? Çok iyi biliyorsun sen. FETÖ'cülerin de kurduğu Asya Finans vardı. Asya Finans çıktıktan sonra dediğiniz gibi bir iki gün içinde batırdılar şeyi, İhlas Finans'ı. Evet. Rahmetli Enver Demirören Müslüman bir adamdı. İyi bir insandı. Enver Ören çok büyük insanıydı. Ben ona böyle hürmetim var. Görüşmüştü bir neçen defa. Dünyada evet. İslam'ı təbliğ edirdi. İsteyirəm xalqı bunu bilsin. Onu xəbərdarlıq elədilər, siyonistler. Ki təbliğatı deyandır. O da əməl eləmədi. Və onun iqtisadi imperiyasını çöktürdülər. Evet, siyonistler çökertti. Çok iyi bir bildiğiniz bir konu. Şimdi bugün ben bir tane sizle görüşmeden önce, efire çıkmadan önce 15 dakika önce bana bir haber geldi Azerbaycan'dan. Kurban Bey, bakın Azerbaycanlı kardeşlerime söylüyorum. Şimdi benim için orada bir videolar çekiyorlar Azerbaycanlı o şey polis trolleri veya işte o maşenikler kim yapıyorsa. Benim için Azerbaycan'da bir Mebel magazini açmışım ben. Mebel magazini. Aha. Orada ben halktan pul yığıştırmışım, pul almışım, Türkiye'ye kaçmışım. Bak şimdi, Kurban Bey, ya şey yalana bak. Azerbaycan polisi böyle film seçir. Evet, evet. Şimdi geldi bana. Şimdi bana atacaklar, o videoyu film atacaklar. Bana atar atmaz ben size atacak. Yani o çocuk atacaktı bana, ben size gönderecektim. Siz beni efire çağırdınız, efire geldim. Yani sizde 10 dakika önce. Şimdi bir film yapmışlar Azerbaycan'da. Ben Mebel magazini açmışım. Orada halktan pul toplamışım. 3000 dolar, 5000 dolar, 10.000 dolar. Türkiye'ye kaçmışım. Bakın Azerbaycanlı kardeşlerim. Bu alçaklıktır. Bu şerefsizliktir. Bu namussuzluktur. Bunu yapan Lökbatar 10. bölme polisleri. 2022'de görev yapanlar. Ve Karadağ polisleri. Oradaki müstantikler. Perviz Aliyev dahil. Müstantik Samir dahil. Ve onun çetesi. Şerur'dan klonladıkları çete bu başıma beni boyunu getirenler Azerbaycanlı kardeşlerim ben Binapazar'da 4. Riyad 61 numarada Şabranlı Anur Saatoğlu'na Paltar magazini açtım kişi magazini açtım bu namussuz bu alçak 15 gün sonra polislerle el birliği yaparak benim magazinimi boşalttı kaçtı. Ben Mebel işi yapmadım. Bakın benden düzünü öğrenin. Burada yüzlerce binlerce şahit var. Binapazar'da beni çok iyi tanıyor. Benim ne iş yaptığımı orada. Türkiye'de biliyorlar benim ne iş yaptığımı. Ben tekstilciyim. Benim orada malımı uğradılar. Şabranlı Anur Saatov. Hep bana diyordu ki ben Sünni Azeriyim. Sünni Azeriler düzgün olur. Şii Azerilere inanma. Sakın bunlara güvenme. Ey Anur Saatov. Hani sen çok namusluydun, hani sen çok düzgündün, Şii Azeriler kalleş oluyordu, kaypak oluyordu, öyle diyordun bana. Ne oldu? Ne oldu Anur? Şimdi böyle bir dedikodu çıkıyorlar. Önemli bir mesele daha var. Kurban Bey, bunu ben seninle paylaşmak istiyorum. Evet. Son 3-5 gündür bana Azerbaycan'dan çok ses yazıları geliyor. Çok videolar geliyor. Ne? Kurban olayım sana diyorlar. Sen kişi gibi adamsın. Bizim sesimizi de eşittir diyorlar. Türkiye'de. Hatta bak ben sana atacağım. Efirden sonra atacağım ben sana. Kadının bir tanesi diyor ki ben diyor geleceğim diyor. Bana köme et beni diyor Erdoğan'ın diyor sarayına götür diyor. Orada yatıp kalkacağım diyor. Erdoğan'ın evinin önünde yatıp kalkacağım bize köme etsin diyor. Bu diyor namussuz alçak diyor. Hakimiyet bizi mahveyledi diyor. Bizim yaşayışımız bitti diyor. Polisler bizi mahvele diyor. Bana köme et diyor. Ben Türkiye'ye geleceğim diyor. Ankara'da diyor beni diyor şeye götür diyor. Erdoğan'ın diyor sarayına götür. Beştepe'ye diyor. Bir dakika demeli
haqqında əslən vətənilər söhbət edən qadın Bəsti xanımdır. Evet. Başlandı. Bəsti xanım bizim efirdə çıxıbdır. Bəsti xanım deyilir ki, onun oğlunu öldürüblər. Onun oğlunu öldürənə təzə maşın veriblər, vəzifə veriblər, qoruyurlar. Və Bəsti xanım deyilir ki, onun oğlunun öldürülməsində şəxsən baş prokuror Kamran Əliyevin əli var. Mən maraqlandım ki, niyə onu öldürmək istəyirlər? Dedi ki, mənim oğlumu narkotiklə şərləmişdilər. Tuta bilmədilər, sübut elə bilmədilər. Çalışdılar şərləsinlər. Oğlum mənim bəraat almalı ikən onu öldürüb aradan götürdülər ki, o bəraat alsaydı kimlərsə mütləq həbs olunmalıdır, məsuliyyət daşıyırlar. Ona görə də qadın üsyan eləyir, haray salır və Türkiyədə olan qardaşlarımıza müraciət eləyibdir ki, ona kömək eləsinlər. Erdoğanın iqamətgahının qarşısında çıxış eləsin. Oradan jurnalistləri dəvət eləsin ora. Diqqəti cəlb eləmək üçün ki, oradan bəlkə Erdoğan tapşıra İlham Əliyevə ki, vətəndaşına sahib çıx. Əslən vətənlər, bilirsiniz ki, Yunus bəy bəlkədən izləməyib bu hadisələri əvvəlcədən. Tərtər işi ilə bağlı biz dəfələrlə çalışdıq ki, Türkiyə ictimaiyyətinə bu barədə çatdıraq. Balaca elə bəzi YouTube kanalları bu barədə danışdı, bəzi saytlar yazdılar və s. bəzi qəzetlər yazdılar, amma biz hələ də Tərtər faciəsini Azərbaycan ordusuna, yəni Türk ordusuna qarşı törədilən bu vəhşiliyi Türkiyə xalqına çatdıra bilməmişik. Çoxları mənə sual verirlər ki, bəyəm Türkiyənin Milli İstihbarat Təşkilatı Azərbaycanda nə baş verəndə xəbərsizdirmi? Türkiyə rəsmiləri bunu bilmirmi? Erdoğan bunu bilmirmi? Dostlar, mən bilmirəm, ola bilirlər, bilmirlər. Mənim bildiyim bir şey var ki, əgər reaksiya yoxdursa, deməli, biz lazımi qaydada onu çatdıra bilməmişik. Ona görə də Bəsti xanımın bugün təşrif elədiyi şey, valide ana 2 il bundan qabaq təşrif elədi ki, bəs mənə kömək eləyin, gedim mən Türkiyəyə, Erdoğanın qəbuluna düşməyə çalışım, Baxçalının qəbuluna düşməyə çalışım, onlara izah eləyim. Bu, başqa bir mövzudur. Qayda biz öz mövzumuzda, Yunus bəy. Əslən vətənlər, Yunus Dəmirtaşla bağlı keçən dəfə biz də dedik, adam gəlib Azərbaycanda iş yeri açsın, 2-3 nəfərə çörək versin, ailəni işdən təmin eləsin, pul qazansın, öz ailəsində yaşasın, 5-6 dənə də Azərbaycanlı ailəyə kömək eləsin. Onlar üçün çörək mənbəyi yaratsın. Adamın başına torba tikiblər, əmlakın ələ keçiriblər, bütün varından yoxundan edib, adamı müflisləşdiriblər. Adam indi qəzəblərində söhə edə bilər, təhqir edə bilər, hər şey haqqı var. Mən ondan xahiş edirəm tez-tez ki, biraz əsəblərin gəl olasın. Mən olsam onun yerinə şəxsən dözə bilmərəm. Daha pis söyərəm. Amma pis, daha pis nədir? Bu insanlar hüquqlarının müdafiəsinin Azərbaycanda dəqiq qanunu yolunu tapa bilmirlər. Hələlik Türkiyə dövləti də dövlət səviyyəsində bu işə müdaxilə eləmir deyə, adamlar məcburdurlar ki, çıxıb başqa efirlərdə səslərin duyursunlar dünya ictimaiyyətini. Haqqı salsınlar ki, bəlkə Erdoğan eşidə, bəlkə İlham Əliyev ailə. Bir də baxsan ki, çıxdılar erməni kanallarına. Erməni kanalında da erməni aparacının öz niyyəti var. Mənə bu efirdən yarım saat qabaq bilməmini bunun nə məqsədən eləyirlər. Bəlkə də elə bilirdilər ki, o videonu mənə atmaqla mən Yunus Dəmirtaşı bizim efirə qoymayacağam, nə bilim, əlaqədə kəsəcəyim, yox. Mən Yunus Dəmirtaş gözə başa düşürəm, indi söz verəcəm ona, öz fikirlərinizə bildirəcəkdir. Yunus Dəmirtaşı çağırırlar erməni kanalına, orada aparadı erməni qızı, onlar rusca danışırlar. Tərcümə edirlər, tərcüməçi düzdür, yalandır, Yunus Dəmirtaş bunu anlamır. Sonradan erməni qızı Yunus Dəmirtaşın dilindən deyir ki, Yunus, mən sənə minnətdaram, sən etiraf edirsən ki, ermənilərə qarşı Türkiyə genosid eləyibdir, bunu üzü istəyirsən, sən belə yaxşı insansın, nə sən? Tərcüməçi də bunu başlayıb bu qədər tərcümə eləməyə. Yunus Dəmirtaş da ürək işarəsi göstərir. Sevirəm sizi, hörmət edirəm. Amma bilmir ki, söhbət nədən gedir. Ona görə də mən burada müraciət edirəm İlham Əliyevə və onun nökərlərinə, onun quldur dəstəsinə. Azərbaycan Respublikasının Daxili Naziri Vilayət Eyvazova şəxsən sizlərin hərəkətsizliyi bəlkə də bilə-bilə qəsdən törətdiyiniz cinayət nəticəsində Türkiyə vətəndaşları Azərbaycandan narazı qalırlar. Və çıxıb erməni kanalından haqq diləyirlər sizə görə. Heç kəsin
Yunus Demirtaş'tan ya bir başka Türk vatandaşından incimeye hakkı yoktu. Hiç kesin. Onları hiç kınayabilmez. Adamı ele yandırıpsan ki o valide ana kimi tertel zayıflamışları kimi Azerbaycan'da kalıp mübarizasını aparabilmir. Gerib ülkede yaşayabilmir. Her şeyin elden alıp etsen vatandaşlar adamın çörek pulu olmuyor bir yaşasın Bakı'da. Her şeyin elden alıplar. Adamın çöktüğünü sıfır eleyipler. Ne demeli? Çıkacak Ermeni danışacak. Çünkü sen özünü bu adama düşman kimi aparırsan. Ben istedim Yunus Bey konkret olarak polisle bağlı sizin ne probleminiz var bir de deyin koyun halk eşitsin. Ve bir başa müracaat edeyim Vilayet Eyvazov ki Vilayet Eyvazov bilsin. Sayın sevgili Azerbaycanlı kardeşlerim. Benim tek derdim yok. 2-3 tane derdim var. Benim başıma bu oyunları açan Şerur Mohtekent'le Polis Adalet ve Şabranlı Anur Saatov yani Deveci reyonundan Anur Saatov adındaki şahıslar Binapazar 4. Riyad 61 numaradan el birliği yaparak benim magazinimi boşaltıp kaçtılar. Azerbaycanlı kardeşlerim, cebimde 1 manat yoktu. Orada eski tanışlarımdan 3 manat 5 manat her gün sigara pulu götürüyordum. Hırdalan'da oturuyordum. Hırdalan'da ben 3 gün aç kaldım. Çöreksiz kaldım evimde. Bu mu Azerbaycan konaklığı? Halkı aç bırakmak, kardeşimiz dediğiniz Türkler aç bırakmak. 3 gün evimde aç kaldım. Piyade yürüye yürüye ben Binapazar'a geldim. Aprel ayında o soğukta yağışta yürüye yürüye neden? Orada tanışlarımdan 5 manat 3 manat çörek pulu alayım diye. Azerbaycanlı vatandaşlarım. Ve burada şimdi bana Kurban Bey güzel bir konuya temas etti. Ermeni efillerine çıktım. Evet çıktım. Ben hayatta kimse yalan konuşturamaz. Neden çıktım? Ben derdimi Türkiye'deki prokuratörlere, polislere dikkatini çekmek için. Azerbaycan'ın dikkatini çekmek için. Ve bunu da başardım Kurban Bey. Bunu da başardım. Beni Türk polisi geldi aldı. Prokuratörlüğe götürdü. Yaklaşık 10 gün önce. Ben arzamı bana soruştular. Bakın namusuma ve şerefime yemin ediyorum. Ben bunu istiyordum Allah'tan. Ben bunu istiyordum ki başardım. Yani Türk polisi bana sordu. Prokuratör sordu. Derdin ne? Ben her şeyi subutlarıyla, şahitlerimle ortaya koydum. Döktüm. Ve dedim ki gene sövüş yapacağım. Yani benim sövüşüm Kurban Bey. Oradaki beni mahveden, beni bitiren polislere. Benim polislere bakın tekrar tekrar söylüyorum. Kurban Bey bir de bu efiri izleyen çok troller var, polis trolleri. Şimdi biliyorsunuz biz bu yayından sonra 2-3 bin tane o namussuz, alçak, rüşvetör polisler, polis trolleri yazacak. Ulan neyi yazıyorsunuz? Bütün dünya biliyor sizin alçak, rüşvetör olduğunuzu. Bütün dünya devletleri biliyor. Avrupa biliyor, Amerika biliyor, Çin biliyor, Japonya biliyor, herkes biliyor. Ne trollük yapıyorsunuz boş yere? Hak doğruluğu söylüyor. İlham Aliyev, senin en büyük muhalefin ben oldum. O senin şerefsiz, namussuz, alçak polislerden ötürü. Ben seni çok seviyordum Azerbaycan'a geldiğimde. Oradaki muhalefetlere ben seni savunuyordum. Aliyev iyi bir insan. Aliyev düzgün bir insan. Aliyev olmazsa böyle olur, şöyle olur. Ben Azerileri, Aliyev'i seviyorum diye konuşuyordum. Ne zaman ki senin bu namussuz, alçak, namussuz polislerin, Lokbatan ve Karadağ polislerin, özellikle Şerur Mohtekentli, o namussuz polis Adalet benim evi bocağımı yıktı, benim hakkımı mahvetti, benim her şeyimi mahvetti İlham Aliyev. Ben ondan sonra sana muhalefet oldum ve bugün bütün muhalefetlerin yanında yer alacağım. Ben en büyük muhalif ben olacağım. Çünkü beni mahvettiniz. Benim hayatımı bitirdiniz. İlham Aliyev, neden senin prokuratörlerin veya Vilayet Ayvazov, Kamran Aliyev bir gün benimle online görüşmedi, yüzle yüz danışmadı, benim subutlarıma bakmadı, şahitlerimi dinlemedi, benimle konuşmadan nasıl red kararı veriyorsunuz? Benim vekilim orada götürüyor, arıza veriyor, red ediyorsunuz. Neden red ediyorsunuz? Dünyanın hangi kanununda var? Kurban Bey, siz vekilsiniz. Şimdi benim lafımı dinlemeden, şahitleri dinlemeden, subutlara bakmadan, hiçbir şeye bakmadan adam yazıyor red. Ulan ne red kararı veriyorsunuz? Alçaklar, namussuzlar, şerefsizler. Neyin red kararı veriyorsunuz?
Neye red kararı be? Benim sözümü dinledin mi? Şahitlerimi dinledin mi? Subutlarıma baktın mı? Alçaklar, benim İstanbul'da ne durumda olduğumu biliyor musunuz? Borçlu olduğum insanlar her gün evimi dövüyorlar, kapısını dövüyorlar. Bilal Ayvazov, niye benimle danışmıyorsun? İlham Aylin, niye benimle danışmıyorsun? Şimdi polis trollere yazdırırsınız. Bizim polisimiz çok namuslu. Bizim polisimizi hak seviyor. Ya senin devletin Şimal Kore'den daha beter. Şimal Kore'den seçki oluyor aziz Azerbaycanlılar. Şimal Kore'yi de seçki oluyor. Tek parti var. Tek lider var. O da Kim Jong Dombili diyoruz biz Türkiye'de. Adam %95 oy alıyor. Yani ses alıyor. Ya Azerbaycan'da %95% bu adamı sevmiyor. Bu hakimiyeti sevmiyor. Ya bu hakimiyet nasıl 95 ses alıyor? Kurban Bey, ben kelleyi uçuracağım. Ya halk sevmiyor. Her gün bana binlerce ses geliyor. Binlerce yazı geliyor bana. Ya sesimizi duyuruyorsun. Bizim danıştıkları, bizim Azerbaycan'da danışamadıklarımızı sen danışıyorsun diyorlar bana. Tebrik ediyorlar. Vallahi billahi tebrik ediyorlar. Biraz önce dedim Kurban Bey. Biraz önce dedim size. Sizle konuşmaya başlamadan önce 10 dakika önce beni aradılar. Bak beni aradılar. Bana dediler ki sen mobilya mebel. Biz mobilya diyoruz. Mobilya magazini açmışım ben Bakü'de. Orada halktan mobilya getireceğim diye. Halktan pul toplamışım. Türkiye'ye kaçmışım. Allah belanızı versin sizin. Alçaklar. Ulan siz 10 yaşındaki çocuğumu, mektep talebesini mi aldatıyorsunuz? Namussuzlar. Alçaklar. Siz 10 yaşındaki mektep talebesini mi aldatıyorsunuz? Namussuzlar. Alçaklar. Polis adalet. Sen şimdi neredesin bilmiyorum. Polis adalet. Sen Muharrem Aliyev'in, Adil Aliyev'in, Vasip Taliyev'in kohumuymuşsun. Ben öyle işittim. Öyle subutlarım var. Şerur'dan. Onlar da şerurlu. Onları yakın koymuşsun. Onlar seni koruyor. Ben buradan sesleniyorum. İlham Aliyev, senin ben rüşvetleri ifşa ediyorum. Binapazar'dan, Sederek Pazar'dan ve Meyveli Pazar'dan Karadağ polisleri ve Lokmaten polisleri her ay 3-5 milyon manat rüşvet topluyor. 3-5 milyon. Onlardan toplayanlardan bir tanesi de senin ufak oğlun Haydar'ın ne diyorlardı Kurban Bey ya aklıma gelmiyor tazim kalktı. O çocuğu elde tutuyorlar kestiriyorlar ya. Kirvesi. Senin kirven İlham Aliye o işin başında organize eden soyadı Usubov. Adil Usubov mu? Ramil Usubov mu? Neyse. Usubov senin kirven. Bu işleri onlar organize ediyorlar. Azerbaycan'ı talan eden bunlar. Senin haberin olsa sen bunlara gücü çatar mı durdurmaya? İlham Aliyev bana diyorsun ki efirlerde, videolarda, YouTube'da bana sinyal ver diyorsun. İlham Aliyev ben sana sinyal veriyorum. Senin o alçak polislerin benim hayatımı bitirdi. Ben her şeyi subutlayacağım. Senin o alçak vatandaşın Şabranlı, Deveci rayonunda Anur Sato diyor ki bana Allah şahidimdir Ramazan günü. Ben diyor Sünni Azeri'yim diyor. Onlar diyor Şii Azeri diyor, Aliyev diyor. Onlar diyor bizden korkuyor diyor. Alçak namussuz Şabranlı Anur. Niye gizleniyorsun? Kişi gibi çıkıp doğru ben böyle konuştum adamın malını uğurladım demiyorsun. Şer atıyorsun. Namussuz. Yunus Bey bir dakika ben buradan Şabran zavanlara müracaat edeceğim. O adamın nesi yaş var siz dediniz o Anur'un? Yani 45-46 yaşındaydı 2 sene önce. 47 falan. 46 yaşı. Ben Şabran'dan bizi izleyen kardeşlere buradan selamlıyorum evvela. Orada bizim hayırlı dostlarımız var. O adamı tanıyan varsa karşı edeyim o adamla alaka saklayın. Başa salın ki adamın ziyanı ödesin. Bir ikinci indi burada ben görüyorum sohbet penderesinde yazır bizim zamanlarımız ki o adamı da cezalandırmak lazım diyor. Cezalandırmağa hala ihtiyaç yoktu. Yani biz halk olarak bir şey başa düşmeliyiz. Eğer devlet organları vəzifələrini icra edəmirlərsə, əksinə xarici vətəndaşları, xüsusilə də Türkiyədən olan qardaşlarımızı bizdən incisi alırlarsa, biz başa düşməliyik ki, burada bir dövlət siyasəti var. Ona görə də xalq olaraq özümüz baxmayaq ki, bu qanunsuzdur. Buna Ruslarda o samasud deyirlər, özbaşlanıqdır bizim dildə deyirlər. Amma bizim başqa yorumumuz yoxdur. Qanun işləməyən ölkədə biz məcburuq ki, özümüz
halk olarak bu işlere göre. Sağırak o Anur kimdi? Oturda diye kardeş. Sen vatandaşın ne Allah'a zennet deladızlık eliysen. Şabranca mahdu adamı tanımalıdır. Bilmeyenle ki bile bir yanlış hareket eden adam var. Onu mütle içtima gınağa tuş etmek lazımdır. Ki bu şeyler böyle olmasın. Dövbe Tadrabacan'da yoktu. Haşmen işlemi dostlar. Gestle ve bile bile bu işler değiller. Azerbaycan'ın çok korkulu bir senaryoyla dehşetli bir mezreye yaparlar. Bunu ben görürüm. Erasun Bey görür. Deyirik. Tekrar haberdarlık edirik. Ben istedim halkımız bilsin. Dehşetli bir günler bizi gözlüyor. Dehşetli. Andolsun Allah. Bir bakın. Azerbaycan devletinin büdcəsində haram var. Vay efirdə gördüğünüz bu adam ki var Yunus Demirtaş. Bu Azerbaycanlarda bizde olan o çok adamlar kimi, memurlar kimi haram yoldan pul kazanmıyor be. Alnının teriyle ömür boyu kazandığı pulları Türkiye'de inanıp bizim kardeşliğimize ahı Eydaylıyev oğlu tezde deyirler ki bir millet, iki dövlət, bir millet, iki dövlət dəladızlıq edirlər ağa. Alladırlar. İnanıp adam götürüp bütün varın dövlətin həyat yoldaşının bir yerde gelip Azerbaycan'a. O bəzən danışanda mənə Azerbaycan'da insanları necə sevir, onu necə qarşılayıblar, necə dostları var onun. Həyat yoldaşlı xanımının necə dostları var. Mən iki qat qeyizlənirəm ki, axı, Azerbaycan'ı bu kadar sevən adama sən bir namus, niyə bu pisliyə eləyəsən, axı, niyə? Nə marağın var? Bir də, dostlar, bir də marağı var. Bu dövlət siyasəti, onu biləsiniz. Bu dövlət siyasətidir. Türkiye'den Azerbaycan'ı sevən hamını Azerbaycan'dan qaçırdılar. Başta bir torba tikirlər, problem yaradırlar. Kim ki İraqdan, Siriyadan, Suriyadan, PKK'dan, Türkiye'den, kim ki bunlara yaltaqlanır, bunlara işleyir, bunların tapışıqları icra edirlər, qanunsuz tapışıqları, onlara şərait yaradırlar Azerbaycan'da. Yaşayışı yandırırlar, vergiden de yayına bilərlər, vergiden ümumiyyətlə azad edilə bilərlər, ama Yunus Demirtaş kimi halal pul kazanan insanlar Azerbaycan'da yer yoxdur. Ama ben bu işin zəfədi müraciət edirəm. Millet Eyvazov, eğer sen doğrudan da İlham Əliyev cəhənnəm Azərbaycan dövlətini sevirsənsə, sən şəxsən daxilində narazı kimi imkan verməməlisən ki, xarici vətəndaş bizim dövlətimizdən narazı olsun və geçsin erməni kanalına çıxmağa məcbur olsun. Siz əgər qanuna uyğun olaraq, hörmət izzətlə vətəndaşı qəbul etsəydiniz, onun problemini həll eləsəydiniz. Adamın nə işi var erməni kanalında? Ki gesin orada Rus dində bildi bilmədi. Onun adından genocidi tanıyırıq. Üzr istəyirik. Sən yaxşı oğlansan, sənə yaxşı olur. Niyə? Hamısı eləsizsiz. Belə yerdə mən o Şah Abbasın bir məsələsi var. İstəyirəm bir də xatırladam onu. Bir gün əslən vətənlər Qazi Şah Abbas'a məruz edir ki, sabah divandır. Sizə dəvət edirik, deyək, kimin hansı işlərə baxacaq, deyək, bir nəm quldurdu, bir nəm bilim ki, nədir, bir dənə də dilənsin işlə baxacaq, onu da asacaq, deyək, niyə? Deyək ki, o dilənsi də şah sağ olsun, səni soyub bazarda. Diqqətən quraq asın, mən bu sözü təkrar deyirəm, İlham Əliyevin bu qafasında bu şey soğuk yerləşdirmək üçün, qansın, başa düşsün ki, dövlət belə idarə olunmaz. Geçtiz, bütün bunların hamısının qisası İlham Əliyevin özündən var. Ailəsindən alınacaq. Şah Abbas deyir ki, dilənsin niyə? Deyir, şah sağ olsun, o səni soyubdur bazarda cəmaatin içərisində. Şah Abbasın əsas vətəndə dövlət idarəçiliyi üçün çox vacib olan bir cavabı var orada. Deyir, qazı, ben boşa düşmədim. Şah Abbas nə vaxta mı dilənsilərlə tərəf müqabil olubdur ki, dilənsi onu söysün. Get, məni söydürən məmuru tap və onu astır ki, bir də məni söyməsin rəiyyətim. Eşidirsiniz? İlham Əliyev, bir baxın dostlar, Yunus Demirtaş burada etiraf edir ki, mən Azərbaycana gələndə, İlham Əliyev, səni sevdim gəldim, sənə inandım gəldim, sənə güvəndim gəldim, sənə bel bağladım gəldim, sənin üstündə mən savaşdım, döyüşdüm, müxalifli elədim sənin müxaliflərinə. Nəticədə nə oldu? Nəticədə sənə olan inamım məni bankrot elədi, mənim haqlarımın əldən getməsinə səbəb oldu. İndi mən səndə sevim. Biz bu dəfələrlə deyik də bu.
Dövlət başçısı eğer istəyirsə ki, xalq onu, rəyyət onu sevsin, gərək rəyyətin qayğısına qala. Amma İlham Əliyev dostlar, buna ehtiyac duymuyor. Çünki onu hakimiyyətə gətirən sən deyilsən. Dostlarımızdan kimsə dönənlər mənə zəng elədi, gözəl bir mövzu açdı. Dedi ki, qurban müəllim, diktatura, demokratiyanın diktaturanı deyəsən Paşa bəydi, Paşa zənliyidə, bundan da Paşa bəy salamlayıram. Bir dənə fazi fərqi var. Və bunu da Türkiyədə dünən keçirilən tarixi seçkilər bir daha göstərdi. Türkiyə dövlətdir. Türkiyə suveren dövlətdir. Türkiyə böyük dövlətdir. Niyə? Türkiyə ola bilər ərazicə balaca olsun. Amerikadan, Çindən, Hindistandan, Rusiyadan. Əhalisi az olsun. Amma böyük dövlətdir gücünə görə. Niyə? Gücünü xalqdan alır. Xalq getdi qutuya. Dedi ki, mən İstanbulda qardaş AK Parti, sən nümayəndə istəmirəm. Mən İmamoğlu istəyirəm. Və Erdoğan çıxdı. Bu iradiyə baş əydi. Hörmət ifadə elədi. Dövlət budur. Niyə? Çünki burada hakimiyyətin mənbəyi xalqdır. Gücünü xalqdan alır. O suveren dövlətdir. Amma o dövlətdəki hakimiyyətdə olan gücünü xalqdan almır. Çıxı deyir, mən 92% toplamışam. Bu xalq ona nifrət edir. 95%, 98% xalq nifrət edir. Odan bir mən 92% səs toplamışam. Bu deməkdir ki, bu hakimiyyətin mənbəyi xaricdədir. Yəni bu dövlət müstəqil deyil. Bu ya Putin'in itidir, ya Amerikanın, ya Avropanın, ya İranın fərq eləməz aranızı, amma Azərbaycanın deyil. Ona görə də qardaşlar, mən buradan açıq deyirəm, amma bilsin. Yunus Dəmirtaş kimi adamların haqqı pozulanda mütləq xalq söyləyəcəkdir birinci adamı, prezidenti. Tarix və xalq ilə deyirəm, qanun birinciləri tanıyır. Dövlət belə idarə olmamalıdır. Hər halda biz burada yekunlaşdıraq, söz mən verirəm Yunus bəyə, nə müraciət desin. Biz əsən vətənlər, Türkiyə vətəndaşlarının, Azərbaycanda haqqı pozulan insanların haqqını daim qoruyacaq və mən onlara şərait yaradacağam, sözlərini desinlər. Buyurun Yunus bəy. Azərbaycanlı kardeşlerim, bakın size gerçekleri söylüyorum, gerçekleri anlatıyorum. Ben her şeyi doğruyum, yani her şeyi subutlarım. Bu namussuz, alçak, şabranlı, deledüz, Anur Saato benimle tanış olmadan 8-9 ay önce banktan, Halkbank'tan 70 bin manat pul götürmüş. 70 bin manat. Avradına Hırdalan'da bizim marketin yanında İnci Market, İnci Butik diye bir avradına hanım giyimleri satan bir magazin açtı. Özüne bir maşın aldı. Geri kalan parayla benimle tanış olmadan önce 7-8 ay önce İstanbul'a geliyor. İstanbul'dan kendine mal alıyor, paltar alıyor, kişi paltarı. Binepazar'da magazin açıyor. Yani benimle tanış olmadan 8 ay önce çektiği pul bu. Pulun hepsini harcıyor. Elinde 20 bin dolar para kaldı. Burada ilk defa itiraf ediyorum. Ben söylemeyecektim. Şimdi söylüyorum bu namussuz alçağı. Bunun hanımı Sevda Hanım. Sevda Hanım, senin evinde ben çörek kestim. İyi bir insansın. Senin bu alçak erin, namussuz erin İstanbul'a getirecekti. Bir tane bayanla tanış oldu. Adını çekmeyeceğim. Ona 3500 dolar pul verdi. O pulu da o hanımdan alamadı. O hanımın adı, lazım olan da ben sana söylerim Kurban Bey. O hanımı, maksadı onu oynaş tutup kendini İstanbul'a getirecekti. Hanım da gelmedi. Mersi Hanım'ın başka oynaşı varmış. O pulları da benim üstüme yazıyor. Azerbaycan halkı bu namussuz, bu alçak polislere, yani polisler buna öğretiyor. Ne denilecek, ne danışacak öğretiyor. Çünkü çok rüşvet verdi. Verecek daha bir şey kalmadı. Diyor ki şimdi bütün millete oraya buraya, benim onda 3000 tane malım varmış, 3000 tane koftam varmış. Nereden aldı, nereden getirdi o koftayı bilmiyorum. Benim ona 15 bin manat borcum varmış. Kurban Bey tam kafa kafaya getiriyor bak. Yani maldan vazgeçmem için kafa kafaya getiriyor. Alçak namussuz. Ben her şeyi subutlayacağım. Kişiysen sen de subutla. Gel İstanbul'a, ben sana namusum şerefimizine garanti veriyorum. Nereden, kimden ne aldık, gideceğiz yanına. Var mı? Var mı? Burada ne olacak biliyorsun, sana ne yapacaklar. Halkın evini, ocağını yıktım. Namussuz. Alçak. Yok ben ondan. Yok. Oldu. Yunus Bey teşekkürler. Bizim vaktimiz bitir bu mevzuyla bağlı.
bir şey soruşum. Mahkemeye iddia verdiniz yok, kaldırdınız yoksa yok mahkemede? Bugün benim vekil gene gitti bugün. Ne olacak bilmiyorum. Şimdi ben şöyle bir şey öğrendim. Böyle bir şey öğrendim. Şimdi o red oluyor, red oluyor. O redlerle ben Türkiye'den, Azerbaycan'da can güvenliğim olmadığı için, hani tehlikesizlik vermedikleri için ben Türkiye'den Avrupa Mahkemesi'ne başvurabiliyormuşum. Ben öyle bir şey işittim. Kurban Bey. Bir de onu eləməyin üçün gerek Azerbaycan'da üç instansiya mahkemesini kesersen, Ali Mahkemenin kararını alandan sonra Avrupa'ya verebilirsen. Ben onu sonra efirden sonra danışarım ama istedim bir şey bilesen. O cinayet işi başka bir şey. O deyilsin ne ki imtina ha. O cinayetle bağlı siz ərzə verirsiniz. Prokuror cinayet işi kaldırmaktan imtina edilir. Ama sen vəkilinle mütləq danış. Mülki qaydada məhkəmədə iddia qaldır, mülki iddia. Həmin o şərinə görə o şabranlıya qarşı, kimə qarşı, kimdə sənin malın batıbsa, onlara qarşı mülki iddia qaldır, qoy məhkəmə araşdırması başlasın, o işi Avropaya aparmağa mən sənə kömək edəcəm, Avropa məhkəməsində mən yazacağam, nə lazımı sənə kömək edəcəm, mən narahat olma. Sağ ol, Allah razı olsun Kurban Bey. Seviyorum seni. Çok sağ ol. Çok teşekkür Allah ederim. Olsun, var olun. Azerbaycan halkına selamlar olsun. Azeri kardeşlerime. Olsun. Teşekkürler. Çok sağ ol. Ben buradan Azafid Mahallesi adından hem teşekkürümü bildiririm Yunus Bey'e hem de üzr istedim halkım adına ki adam gelip de inanıp bizim hakimiyete, bizim halkımıza, bizim prezidentimize, devletimize gelip iş kurmağa başına o nesbirli dostlar. Ve burada ben istedim niye biz hamımız cehennemliyim mevzusuna aydına getirem, sonra sözü verem, tətəzə istəmişlərinə.